Bəzi xəstələr bizə yaxınlaşarkən özlərlə çoxlu analiz gətirirlər, qan analizi gətirirlər və deyirlər ki, artıq bunlar haradasa müayinədən keçiblər. Amma xəstələrimiz bilməlidir ki, 95%-də venaların xəstəlikləri aşkar olmaq üçün yalnız ultrasəs dupleks müayinəsi kifayətdir. Halda onunla Doppler deyilir. Ultrasəs dupleks müayinədə biz venanın həm strukturunu, həm içəridə olan qan dövranını, trom var yoxdur, onların hamısını aşkar edirik. Onu da qeyd eləmək lazımdır ki, bizim mərkəzdə ultrasəs müayinə edən həkim və müalicə həkimi bir həkim olur. Biz artıq sizi heç yerə göndərmirik. Siz bizim mərkəzimizdə sizi müalicə edən həkim ultrasəs müayinəsini tam olaraq edir.